Qaplar bağlıdır. İkisi hazır olur. Bugün maşın bazarında elə tez bazar test eləyəcəyimiz avtomobil Infiniti VX35. Qara Infinitini qarşılayın. Blokka verir bak. Oyun çıxarır bak. Disk aparatı versen maşın boğulur. Zaston qancıyı zırılıb oradan hava alır. Tədricən versən. Bayağı yerində qaz verdim ama yaxşıdır. Qalıb soyuqda. Qalıb soyuqda. Bizim kameranı çəkirik. Bax, hazır test drive edirik hazır. Bax, qardaş, nə deyə bilərsən bu maşın barədə? Bax. Maşın barədə onu deyə bilərəm ki, maşında heç bir problem yoxdur. Özü də sürürsüz, görürsüz. Çox rahat maşındır. Görürəm, rahatdır. Yəni, nə qədər böyük olsa da idarə olması çox asandır maşının. Yəni, bunu çox... Çevikliyi var da, belə deyim. Bəli, çevikliyi var bunda. Düzdürəm, bunu... Tutarmız nəfər görəsən. Bax, maşında test drive. Test drive odur ki, çoxsa ay bagajını açıb göstər, ay orasını göstər. Test drive odur ki, sən bu maşını alanı bilməlisən ki, nə tər maşındır. Qədər belə edirə bu? Ay, sağ ol. Amma tədricən verdikcə, heç şey olur. Nə belə rezindir, rezindir. O da moykada, motorxana yuyanda moykanın motoru. Hava alır zaslonka orada, ha? Hava alır. Benzin var ki, olmasa zaman var. Kurtarıp da var. İşliği yanır ama bu arada. Benzin nasıl hızlı yan değil de. Siz her bazar çekiliş ediyorsunuz. Her bazar. Sumqayıtta Bakıda, Sumqayıtta Bakıda karışık. Sumqayıtta çeken de Samad deyir ki, ay Allah, badam da artı çeken, badam da çeken. Niye öyle deyirler şey? Bir kafa çıktı bak. Əlavədə üstünə monitor qoydurmuşam. Spin color monitordur. Qabaqda var. Arxaya monitor qoydurmaq adamı gözə vurur. Adətən çox vaxt insanlar maraqsız sayır o monitoru. Uzaq yol gedəndə arxada oturanların baxması üçün. Niyə çıxmır qardaş? Küləyə bağlıdır. Ya biraz elə bir qapısında bağlama. Bağlama çəkmiş eləyir. Bax, dayanmır. Qapı dayanmır yerində. Qapımı açın. Ay maşallah, burada yatmaq olar. Bir şeydir maşınları qutlanır. Bəh. Arxasını görmələrdir. Burada bir qab var, yapışırırlar. Bunu dəymirəm, qoxa bilər. Sonra qardaş patışkanı qaraldı. Siz oraya yerləşməzsiniz lazım. Yerləşirəm, niyə yerləşmirəm ki? Üstümüzə gələn Infinity-nin DSN kasko sığortası var. Atəşkəs sığorta. Birlikdə sağlam gələcək naminə.